bax, dünyaya nəzər sal. Bir dənə iş adamının şəxs həyatından maraqlanmazlar. Bir alimin şəxs həyatından maraqlanmazlar. Ancaq gündəmdə olan sənət adamlarının həyatından maraqlanır. Belə bir söz var da qardaş. Deyir ki, qadının səhvi 7 nəslə bərabərdir. Amma kişinin səhvi evin astanasında bitir. Evin astanasına qədər. Kişi başqa, qadın başqa. Qadın incə bir məxluqdur. Biz onlara təbii ki, hörmətlə yanaşmalıyıq. Onların dəyərini bilməliyik, onların qədrini bilməliyik. Kişi ilə xanımı əsas fərqləndirən cəhətlərdən biri də budur. Söz yox, statusu eynidir. Yəni, qadının, kişinin hüququ, statusu eynidir. Amma kişinin öz missiyası var, qadının öz missiyası var. Ələsər babam deyir ki, bu dünyada üç şey başa bəladır. Yaman arvad, yaman oğul, yaman at. Bəli. O vaxtı, o zamanı İgidin adını beddam eləyən ya arvadı idi, ya evladı idi, ya da atı idi. Bəli. İndi bugün at yoxdur, indi nə bilim, indi yəqin ki, indi maşın uğurlar, o problem deyil, olur elə şeylər. İndi maşın deyil. Bu dünyada üç şey başa bəladır. Yaman arvad, yaman oğul, yaman at. İstəyirsən qurtarasan əlindən, boşa, yəni arvadı boşa, birini boşla, birini sat. Yəni uşağa baş qoşma, uşaqdır da. Qadın da ki, əgər normal öz yerində deyilsə, bəli, o ailə dəyərini yerinə getirir, boşa, bəli, atını da sat qardaş. Canı qurtarsın. Canı qurtarsın, geçsin də. Və salam.